Masallı rayon Ərəb kəndindən olan Qurbanov Masim Hafiz oğlundan 75 gün olardı ki, xəbər yox idi. Əfsuslar olsun ki, əskərimizin şəhid xəbəri gəlib. Biqason xəbər azə istinadən xəbər verir ki, onun nəşi qarın altından tapılıb. Bildirilir ki, Masim Qurbanov 2-ci vətən müharibəsinə könüllü şəkildə 2020-ci il oktyabrın 9-unda cəbhəyə yollanıb. Sonuncu dəfə 2020-ci il oktyabrın 29-unda ailəsi ilə danışıb. Allah şəhidimizə rəhmət eləsin.